Salam hər bir kəsə, bu gün Mehdiabad Safxoz yolunda belə bir geniş, gözəl evimiz satışa çıxıbdır. 3 otağı sanuzeli, qarajı aşağı hissəsində yerləşir, 3 otağı sanuzeli mətbəxi də yuxarı hissəsində yerləşir. 1 ilə 2-nin arası monolit betondur. 16-lıq zavod armaturundan bakstildən istifadə olunub, bünövrəsi 50-nin 50-yədir. Buyurun, aşağı mərtəbəsini göstərək. Bura aşağı mərtəbənin qaraj hissəsidir. Qaraj hissəsindən otaqlarına burada bir sanuzel var. Göstərin, zəhmət olmasa. Bura sanuzeldir. İçəri daxil oluruq buradan. Sanuzel. Sanuzeldən yan hissəsində burada bir otaqdır. Və buradan yenə çıxırıq qaraj hissəsinə. Buradan bir digər qapı. Burada da yenə iki otaq var. Bir otaq burada, bir otaq da burada. Kimə maraqlı olsa, buranı da yenə tol vurub, aboy vurub yaşamaq üçün düzəltmək olar. Baxaq indi evimizin ikinci mərtəbəsinə. Evin də dörd bir tərəfindən keçid var. Kombi sisteminə qədər də quraşdırılıb. Monolit betonlu 1 ilə 2-nin arası. Evin üzəri ağlay daşlarla bəzədilib. Buradan mega marketdir, Nurlan marketdir, avtobus dayanacağı 179 nömrə, 50 metrliyindədir. Məktəbə bir astanovkadır, hər bir yerə yaxındır. Keçid edirik evin içərisinə. Burada Rusiya istehsalı taxta qapılardır. Evin mətbəxidir bura. Yer istipuldur. Şəbəkə pəncərələrdir burada. Qaz, su, işıq daimidir və çəkilibdir. Bütün sənədlər də əldədir. Sənəd kupçadır, 160 kvadratdır. Buradan keçid edək evin zal hissəsinə. Zal 25 kvadratdır. Keçid eləyək yataq otağına. Bura evimizin gözəl dizayn edilmiş bir yataq otağıdır. Keçid eləyək digər yataq otağımıza. Burada digər yataq otağımızdır. Və sonda keçid eləyək sanuzelimizə. Sanuzelində aksesuarların hər biri paslanmazdır. Buradan həyətini daha göstərək. Sonda. Bu evlə maraqlananlar 055 437 24 44 əlaqə saxlayıb gəlib canlı baxa bilərsiniz. Sənəd paket kupçadır, 160 kvadratdır. Sağ olun, buyurun.